Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya, Ukrayna'nın Kharkov vilayetinin Kupyaniski rayonunun Şevçenkovo kəndindəki bazara raket zərbələri indirib. Oxu24.com Ukrayna mətbuatına istinadən xəbər verir ki, ilkin məlumata görə ateş S-300 Zenit raket kompleksindən həyata keçirilib. Bu barədə Kharkov vilayəti hərbi administrasiyasının rəhbəri Oleg Sinigobov özünün Telegram kanalında bildirib. Rusiyanın zərbəsi nəticəsində biri 13 yaşlı qız olmaqla 7 mülki şəxs yaralanıb. Bundan başqa 60 yaşlı qadın ölüb. Sinigobovun sözlərinə görə hadisə yerində bütün təcili yardım xidmətləri işləyir. Xilas edicilər dağıntılar altında qalanları xilas etməyə davam edir.